hələ bir qotur-qotur elektrik stansiyalarda açıb cuya inkişaf prosesi gedirmiş kimi İlham Əliyevi də açılışa dəvət edirlər. Baxıb görürsən ki, paho, yeni elektrik stansiyasını qorumaq üçün təhlükəsizlik tədbirləri əvəzinə divardan göz muncuğu da asıblar. Bu, içəridən olan şəkildir. Azərenerjidəki dostların dediyinə görə bayır tərəfdən də girişə atnalı asıblar. Təəssüf ki, şəklini çəkib göndərən olmadı. Bu da Azərenerji müdiri Babar Zayevin suyeveriyasıdır, yəni dini xurafat görüşləridir. Bu, göz muncuğundan hər elektrik stansiyasında 5-6 dənə asmaqla stansiyaların təhlükəsizlik sisteminin bərqərar edildiyini güman edir. Siz zarafat eləyin, amma mən tamamilə ciddi deyirəm. Həmin bu Babar Zayev hətta öz kabinetini də işə başlamazdan əvvəl falçılara, ekstrazinslərə dezinfeksiya etdirir, yəni bədnəzərdən qoruma əməliyyatından keçirir ki, karyerası qayım qədim olsun. İnanmırsınız? O zaman baxın. Bu, Baba Rzayevin kabinetidir gördüyünüz kimi. Ortalıqda anlaşılmaz məhlulu divarlara, avadanlıqlara, hətta kabinetdəki Heydər Əliyev büstünün təpəsinə, üzünə püskürdən də ekstrasensdir. Bəs bu məhlul nədən ibarətdir? Sən demə, burada adi sudur, canavar sidiyidir, bir də Baba Rzayevin öz sidiyidir və bu məhlulu kabinetə püskürtməklə prezidentin dilini ağzını bağlatdırmağa, sabit karyera qazanacağına ümid edir. Ola bilsin, canavar və insan sidiyinin biraz da qatılaşdırmaqla daha kəsərli iksir əldə edə biləcəyini düşünür. Axı, indi Novruz Məmmədovun da yeri laxlayır, Baba Rzayev bu sidik məhlulunu özünün də üstünə başına gündə 2 dəfə püskürtsə, bir də gördün, götürüb qoydular baş nazir. Ola bilməzmi? Niyə də olmasın? Bəyən bu zamana qədərki baş nazirlər bundan daha ağıllı və ya daha zəki idilərmi? Bu sirri isə məxfi saxlayıb Baba Rzayev. Çünki bütün dövlət məmurları bu iksirdən istifadə etsələr, o zaman hamının təhlükəsizlik təminatı olar və Baba Rzayev heç kimin qarşısında üstünlük qazana bilməz. Mən isə o biri dövlət qulluqçularına açıb deyirəm ki, hamınız bu məhluldan istifadə edin. Elə də çətin məsələ deyil. 1 litr suya 10 qram canavar sidiyi, 50 qram da öz sidiyinizdən qarışdırıb püskürdürsünüz kabinetinizə, xidməti avtomobilinizə. Bir də gördünüz ki, İlham Əliyev sizi gətirib qoydu babat bir vəzifəyə. Sidik qismini artıra-artıra hətta prezident ola bilərsiniz. Amma əlbəttə normadan artığını etməyin, yoxsa eviniz yıxılar. Bu iksir söhbətinin üstündə bir qədər də dayanıb onu Arif Məmmədovun dövlət qulluqçularına çağırışı ilə müqayisə edərdim. Səfir Arif Məmmədov dövlət qulluqçularına müraciət etdi ki, hamınız keçin xalqın tərəfinə və Əli Kərəminin ətrafında birləşin ki, bəlkə bu xalq sizin günahlarınızı bağışladı. Amma mən sizi belə riskli çağırışlarla yükləmirəm, əksinə bu sidikli iksirlərdən istifadə edin, mütləq. Kabinetinizdəki portretlərin və ya varsa büstlərin də üstünə səpin, karyera yüksəlişiniz hazırdır, həm də İlham Əliyevin hakimiyyəti qayım qədim olar. Bəs necə? Siz bu sidikli iksirin gücünü anlamırsınızmı? Anlamaq üçün də öncə gözünüzə girən bu şeylə baxın və əmin olun ki, xəlvət prosedurlar cəhənnəmə bu açıq suyeveriya əlamətləri olmasa, Baba Rzayev babbalaca boyu ilə zirənin yarısının Mingəçevirin də kürü zavodlarını çıxmaq şərti ilə hamısının sahibi ola bilməzdi.